Böyük suvarma laheleri bizi ermeniler suyumuzdan da mehrum etmiştiler ve 25% su ihtiyatlarımızın mənbəyi Kəlbəcər, Laçın, Zəngilandı ve hem o bölgeni su ile temin edecek, o cümlenin içmeli su ile. Eyni zamanda ülkemizin diğer rayonlarına da su borularının çekilişi nəzərdə tutulur. Yani çok geniş miqyaslı planlarımız var ve necə deyirlər, Allah nəsib edərsə onları hamısını icra edəcək, bu doğrudan da büyük xoşbəxtlikdir. Həm müharibədə qalib olmaq, necə deyirlər, xalqımızın ümidlərini doğrultmaq, eyni zamanda qrup yaratmaq bundan büyük xoşbəxtlik ola bilməz və bir daha bu xalqımızın böyüklüyünü göstərir ki, xalqımız doğrudan da uzun illər ərzində əyilmədi və öz necə deyirlər, kimliyini unutmadı və Zəngilan ağalı kəndində uşaqların o baxışlarını, gülüşlərini görəndə vallahi adam belə uçur sanki. Onlar axı ancaq kitablarda görüblər, məktəblərdə eşidiblər, valideynlərdən, babalarından, nənələrindən eşidiblər. Amma gəliblər ora, torpaq çəkir və keçmiş köçünlərimizin hamısı əminəm ki, qayıdacaq.